mübariz gecəyle, necə ki biz bu gecə gedəcəyik. Gecəyle, xəbərsiz getdi qabağa, bilirsiniz nə için? Anasın, bacısın, atasın, kardeşlerin tək koydu ki, dedi ki, ey mənim xalqım, ey mənim qeyrətli Azərbaycanlı əsgərlərim, mən bunu bacardım sizə tək başına, gecəyle, siz de bacaracaqsınız. Mən şəhid oldum tək başına ki siz şəhid olmayasınız, siz sağ qalasınız. Eğer benim şehit mübariz deyirdiğinde size, sizin kimi ordum olsaydı, sizin kimi kardeşlerim olsaydı, ben tek başına yüzler nesin cehenneme vasil elədim Allah'ın izniyle. Ama siz şehit mübarizin yanında olsaydınız, şehit mübariz şehit olmazdı. O sağ kalardı. Şehit mübarizin yanında siz olsaydınız torbanlarımız azad olardı. Ve bütün biz şehit mübarizlerimize, şehit peritlerimize, şehit düşmüş kardeşlerimize, şehit düşmüş komandirlerimize deyirik ki, biz sizin getdiyiniz yolu devam edəcəyik. Biz azad edəcəyik. Bütün xalqımıza sübut edəcəyik ki biz bunu bacarırıq. Bizim her birimiz mübarizdir. Her birimiz poladdır. Biz poladlarız. Bütün bizim Azərbaycan bayrağımız var. Bizim xalqımız bizləndir. Onların duası bizləndir. Ve heç nə bizi ruhdan sala bilməz. Heç bir şey bizi geri apara bilməz. Allah Kur'an-ı Kerim'de buyurdu. Allah'ın ordusu həmişə qalib olar. Allah'ın ordusu zəfər çalar. Allah'ın ordusu irəli gedər. Biz Allah'ın ordusu ki gelmişi torpaqlarımızı azad eləyək. Ve bir gün təbəssümlə ora gedirik. Qorxu ilə yox. Sevinclə. Sizin gözlərinizdə o odu görürəm mən. O od qələbə odudur. Titriyirlər qorxularından. Hiss eləyirlər necə biz gəlirik. Gecəni yata bilmirlər. Padvallardadırlar. Fürsət axtarırlar ki qaçsınlar. Bilirsiniz nəyə qaçmaq istəyirlər. Tüm bu silahın səsini eşidirlər. Yox. Bu silah bir şey deyil. Silah mənim əlimdədir üçün. Sənin əlindədir üçün bu silah olur. Səndə deyiş, texnika bir şey deyil. Fikirləşmir o samolyotları, o tankları. Əsas ruhdur. Ruh olmasa vallahi heç bir şey olmayacaq. Allah bize o ruhu verir. Bizim silahımız da olmasa, əli boş da olsun. Bu güclü orduyla, hücum eləsi biz qalibiz. Bu qardaşlarla, hücum eləsi biz qalibiz. Bilirsiniz niyə? Bütün xalqımız ve Allahımız bizi elədi. Axıra kimi getmeye hazırız mı? Hayır! Bir olacağız mı? Hayır! Torpaqlarımızı azad edeceğiz mi? Hayır! Dünyayı diyeceğiz mi biz Müslümanı? Hayır! Ana bacılarımızı, atalarımızı sevindireceğiz mi? Hayır! Şehitlerimizi ruhu şad edeceğiz mi? Hayır!